Səhər suvarmaq daha yaxşıdır, yoxsa axşam? Bitkilərin yuxu rejimi varmı? Sizcə texnologiyalar o qədər inkişaf edə bilərmi ki, bitki özü istəyəndə su içsin? Salam dostlar, Agrosparkın efirində düzgün suvarma. Bugünkü videomuzda bitkilərimizin düzgün suvarılma qaydalarından danışacağıq. Su bitkilər üçün həyat mənbəyidir. Amma onu necə istifadə etmək lazımdır ki, o ölüm mənbəyinə çevrilməsin? Bitkilərimizə nə qədər su vermək lazımdır ki, onlar şikayət etməsinlər? Səhər suvarmaq daha yaxşıdır, yoxsa axşam? Ümumiyyətlə bitkilərin yuxu rejimi varmı? Yaxşı, bəs torpağın nəmliyini necə yoxlamaq olar? Suvarma üsullarından olan əl ilə, damcı ilə və yaxud da avtomatik suvarma hansı daha sərfəli və hansı daha keyfiyyətlidir? Bitkilərə su verərkən ən çox edilən səhvlər hansılardır? Dostlar, dünənin suvarmasını bilirik, hətta bugünü də bilirik. Yaxşı, bəs gələcəkdə suvarma hansı üsullarla aparılacaq? Sizcə texnologiyalar o qədər inkişaf edə bilərmi ki, yalnız və yalnız bitki özü istəyəndə su içsin? Gəlin izləyək və bitkilərin suvarmasını bircə öyrənək. Su həyatdır. Amma düzgün istifadə eləməsək, bitkilər üçün can yox, can dərdi ola bilər. İlk sualımız, bitkilərə nə qədər su verməliyik ki, of, bitdim deməsinlər? Amerika Bitki Fiziologiyası Dərnəyinin araşdırmalarına görə bitkilərin 80-90% sudan ibarətdir. Amma hər bitki eyni miqdarda su istəmir. Kaktusa çox su ver, inciyər. Fernə suyu az ver, küskünləşər. Qızıl qayda. Torpaq səthinin 2-3 sm altı quru olduqda suvar. Səhər suvaraq, yoxsa axşam? Elmi cavab səhər. Səhərlər su bitkinin köklərinə rahat çatar. Günəş çıxmadan torpağa hopar. Axşam suvarsın, torpaq yaş qalar. Mantar bayram edər. Bioloqlar deyir, səhər su sağlam kök. Axşam su göbələk şoku. Yuxu rejimi deyəndə, bəli, bitkilərin də yuxu rejimi var. Fotosintez gecə dayanır. Bitki nəfəs alır. Bu dövrdə çox su vermək kökləri boğa bilər. Gəlin bitkilərimizin yuxusuna hörmətlə yanaşaq. Onların da istirahət haqqı var axı. Bəs torpağın nəmliyini necə yoxlayaq? Əlinizi torpağa batırın. Yox, qorxmayın. Əgər barmağınızın ucu qurudursa, deməli suvarma vaxtıdır. Alternativ nəmlik sensorları. Müasir bağbanların gizli silahı. Suvarma üsulları. Əl ilə, damcı, yoxsa avtomatik. Əl ilə suvarma romantikdir, amma qeyri-sabitdir. Damcı suvarma həm qənaətli, həm də dəqiq. Avtomatik sistemlər isə gələcəyin bağçasıdır. Özləri düşünür, özləri suvarır. NASA'nın 2023-cü il hesabatında deyilir. Ağıllı suvarma sistemləri ilə 50%-ə qədər suya qənaət mümkündür. Bəli, NASA'da da gül becərirlər. Ən çox edilən səhvlərə gəlincə, hər gün su vermək, yarpaqları islatmaq, günün qızmar vaxtında suvarmaq və s. və ilaxır. Dostlar, süni zəka artıq tarlalara da girib. Sensorlar, peyklər, dronlar, hamısı suvarma üçün işləyir. Hətta bəzi texnologiyalar bitkinin öz susadım siqnalını oxuyub, ona görə su verir. Yəni, bəlkə də gələcəkdə bitkilər öz qrupunda stat sifarişəcək ki, susamışam. Sonda isə unutmayaq. Diqqətlə qulaq asın. Düzgün suvarma bərabərdir sağlam bitki. Bərabərdir xoşbəxt bağban. Ona görə də gəlin bu möhtəşəm yaşıllıqlarımızla biraz da elmlə, qayğı ilə və sevgi ilə yanaşaq. İzlədiyiniz üçün təşəkkürlər. Gələn dəfə torpaqla danışma yollarını öyrənəcəyik. Hələlik.